Değerli dostlar, hörmətli AK qrupun izləyiciləri, salamlayıram hər birinizi Balakən şəhərində Rafiq Səmədov küçəsinin kəsişməsində Azərpoçtun arxa hissəsində yerləşən iki mərtəbəli binanın birinci mərtəbəsində olan mənzilimizi sizlərə təqdim edəcək. Mənzilimiz gördüyünüz bu mənzildir dostlar. İndi sizlərə ətraflı olaraq hər bir tərəfin video təqdimatını verəcəm. Keçid alaq daxiliyle sizleri tanışır. Demek dostlar, gördüğünüz gibi girecek hissesidir. Suyu, gazı, ışığı her biri vardır. Her biri çekilmiştir. Buradan hayat kimi istifade edebilirsiniz. Keçid daxil olaq mənzilimizin daxiline. Demek 3 otaqdan ibarətdir. Hamam, tuvalet, mətbəx, sanuzel her biri ayrı aralıqda vardır. Burada demek girecek sağ tərəfində gördüğünüz gibi buranı mətbəx kimi istifadə edir. İnternet xətləri tam daxilinə çəkilmişdir. Gördüğünüz gibi. Bura sanuzeli ayaq yolsudur. Dəyərli izləyicilər. Deməli, hər biri təmirlidir. Deməli, giriş hissədir. Giriş hissəni qonaq otağı kimi istifadə olunur. Və iki əlavə olaraq yan tərəfində yataq otaqları vardır. Deməli, və əlavə olaraq ikinci bir yataq otağımız. Yataq otağımızdan da gördüyünüz kimi Balakən şəhəri tam olaraq Rafiq Səmədov küçəsi. Azərpoçtun arxa tərəfində yerləşir dostlar. Qiymətini sizlərə təqdim edəcəm. Kupçalıdır. Bütün sənədlər dəldədir. Qeydiyyat notarial qaydada asan xidmətdə aparılacaqdır. Heç bir çətinlik çəkmədən gördüyünüz əmlakı alaraq adınıza keçirə bilərsiniz. Belə deyim dostlar, qiymət 39 min manata təklif olur. Bəli, 39 min manata gördüyünüz bu əmlakı alaraq xoşbəxt yaşaya bilərsiniz. Hər bir, yəni belə deyək, əlavə olaraq heç bir təmirə ehtiyac yoxdur. Orta təmirli 3 otaqdan ibarət gözəl bir mənzildir. Qeyd etdiyim kimi, Balakən şəhəri Azərpoçtun arxa tərəfində yerləşən 2 mərtəbəli yaşayış binasının birinci mərtəbəsində yerləşir. Belə dostlar, mənzilimiz haqqında bütün məlumatları sizlərə verdim. Çox sağ olun, hər birinizin diqqətinizə görə minnətdaram.